Salam dostlar, hər vaxtınız xeyir olsun. Deməli, baxmayaraq ki, bugün 5-ci gündür, amma iş günüdür, bildiyiniz kimi sabada, bazar gündə iş günüdür. Ona görə yollarda vəziyyət biraz gərgindir. Deməli dostlar, bir xəbər demək istəyirəm. Bilmirəm, şaddır, bəzilərinə şad ola bilər, bəzilərinə də bəd xəbər ola bilər. Deməli, birinci xəbər odur ki, avqustun 1-dən bütün moped və skuter idarə edənlər üçün artıq sürücülük vəsiqəsi tələb olunacaq və nömrə, yəqin ki, texniki baxış da olacaq, texniki pasport da olacaq, sığortada da olacaq, yəqin bunlar hamısı olacaq, yəni rəsmi yayıldığı məlumata görə, amma ki, yəni bunlar hamısı necə olacaq, nə tə təşkil olacaq bir ay ərzində, elə başa düşdüyüm kimi daha gələcək artıq iyulda başlayasınız da tərifənməyə. Sadəcə bu yayılmayıb yəni heç bir yerdə. Ona görə də ki, bu məlumat yəni təşkil olunması, necə təşkil olunacaq bilinmir. Heç bir yerdə də rəsmi açıqlama verilmir. Ona görə də tövsiyə olunur indidən, yəni ki, hazırlaşın ki, yəni ki, avqust ayın 1-dən reydlər olacaq. Yoxlamalar olacaq və s. və layiq. Yəni, hazırlıqlı olmaq lazım bir şeylə, dostlar. Çünki nəyə görə belə oldu? Bu, çox bir videolar gördük ki, hansında ki, bu motosiklet, skuter fərq eləmir də, yəni nömrəsiz olan motosikletlər çox qayda pozuntusu eləyir. Bu, axırıncı video hətta gördüm. Deməli, bunu kanal çəkir, ATV idi, nə idi, yadımdan çıxıb. Qaqaş əks istiqamətdə durub, bundan soruşurlar ki, niyə əks istiqamətə hərəkət edirsən? Qaqaş deməkdənsə ki, üzürlü sayında indi olur. Yenə deyirəm, haqq qazandırmıram, fərqi yoxdur, istəyir motosiklet sürücüsü, istəyir maşın sürücüsü, səhv-səhvdir. Qaqaş deməkdən ki, üzürlü sayın, indi bağışlayın da, olub bilməmişəm, nəsə bir söz denən də, götürüb hələ qayıdır üzünə deyir ki, nömrə versinlər, biz də deyir qaydalara riayət edir. Aa, nə dəxli var axı ona? Sənə nömrə verdilər, vermədilər, səni bütün kanallar göstərirdi ki, sənə deyir jurnalist, müxbir deyir ki, əks istiqamətə hərəkət edirsən, sən qayıdıb deyirsən ki, şeydir, nömrə versinlər, bəs qayda qanuna riayət edir. Bu, birinci bu mənə çatmadı və xoş olmadı. Sonra ikinci, deməli, başlayacaqlar kaska reydinə. Fərq eləmir, mopeddir, motosikletdir, pasajirdir, deməli, moped sürücüsü idarə eləyən cərimə olacaq 40 manat. Əgər sərnişinsə, misal üçün sən sürücüsənsə, sərnişin götürmüsənsə, deməli, sürücüyə 40 manat, sərnişinə də cərimə 30 manat olacaq. Ona görə diqqətli olun, dostlar, dəbilqədən istifadə eləyin, sağlamlığınızı qoruyun. Nəsə, keçdi o birisi məsələyə. Deməli, bir məsələyə də aydınlıq gətirmək istəyirəm. Bu, bəzi adamlar kommentlərdə yazır ki, motosiklet yolun sağı ilə hərəkət etməlidir. Deməli, mən orada bir balaca düzəliş etmək istəyirəm. Deməli, yol hərəkət haqqında qanun deyir. 3-4 zolaqlı, 2 zolaqlı fərq eləmir. İstəyir motosiklet olsun, istəyir maşın olsun, istəyir moped olsun, istəyir qazel olsun, vito olsun, nə olur olsun, bax, bunlar neyilir? İstəyir nə olur olsun, deməli, sağ tərəfin boşdursa, diqqətli olun dostlar, xahiş edin. Sənin sağ zolağın boşdursa, sən sol zolaqla hərəkət edə bilmərsən, onun da cəriməsi İnzibati Xətalar Məcələsinin 327.1-ci bədi 40 manatdır. Bir də təkrarlayıram, istər maşın olsun, istər avtobus olsun, istər motosiklet olsun, istər skuter olsun, heç bir adiyyəti yoxdur. Sağın boşdursa, sənin sağın boşdursa, sən sağla hərəkət etməlisən. Bu, nəyə görə buna sırf belə diqqət yetirirəm, o ağıllı-ağıllı, yəni dırnaq arasında ağıllı kommentlər yazanlar var ki, hansı ki ömründə samokatdan başqa heç də sürməyiblər, o yazırları, motosiklet yolun sağı ilə hərəkət etməlidir. Siz düzgün yazmırsınız, motosiklet yox, ümumiyyətcə sağı boş olan hər hansı bir nəqliyyat vasitəsi yolun sağı ilə hərəkət etməlidir. Sonra keçdi növbəti mərhələyə, bax,
Mən çox vaxt, bax, bu zolağına hərəkət edirəm. Niyə? Bax, bayaqları bundan öncə Opel görmüşdür, sağda dururdu, düzdür. Mən orayla hərəkət edən zaman məcbur oluram təzdən zolağımı dəyişim. Çünki bax, qabaqda bu Prius durub, görürsünüz. Mən yenə orayla hərəkət edəndə məcbur oluram təzdən orta zolağa keçim. Sonra, bax, bu çıxışlar var, hansı ki, bu zapravkanın böyründən olan çıxışlar. Eyni də orada, sonra. Qabağa getdiyizə orada yol ayrıcılar var. Oradan da maşın çıxır, məcbursan zolağı. Təzdən bir də sola. Ona görə mən sağdan yox, ikinci zolaqda çox hərəkət edirəm. Çünki bu daha təhlükəsizdir. Fərqi yoxdur. Hər hansı bir nəqliyyat vasitəsi olsun. 2 təkərli, 4 təkərli. Baxın. 1, 2, 3. 3 dənə maşın dalbadal keçdi. Fərqi yoxdur. Nə olur olsun. Lüboy nəqliyyat vasitəsi sağla hərəkət etməlidir. Ona görə xahiş edirəm, o kommentlərdə başı çıxmayan, bilməyən, sürücülükdən ümumiyyətcə anlayışı olmadan, nənədən, babadan, Əhməddən, Məmməddən, Həsəndən eşidib ki, motosiklet sağla gedməlidir. Xahiş edirəm, bu kommentlərinizi yığışdırın. Açın qanunu oxuyun, qanun əsasında nəsə yazın. Yoxsa ağzıma gələn, mən kimdənsə nəsə eşitdim yazım. Deməli, sol zolaq yalnız ötmək üçün nəzərdə tutulub. Yəni, sol zolağa keçdim, ötdüm, qayıtdım. Bəs salam. Yəni, çatdırılacağım bu qədər idi. Ona görə diqqətli olun. Kim nə desə ağzı gələn. Yəni, deməklə deyil. Mən elə eşitmişəm, elə bilmişəm. Xeyr. Elə şey yoxdur. Bir də ki, qanuna əsasən, deməli, yadımda deyil neçənci maddə idi, 74.5.1 idi, səhv eləmirəmsə. Orada konkret yazılıb, motosikletdir, mopeddir, skuterdir, sonra yük avtomobilləridir, sonra sərnişin daşıyan avtomobilləridir, təhlükəli yüklər daşıyan avtomobilləri, diqqətli olun. Gündüz gecə fərq eləmir, gündüz vaxtı yaxın vuran, yəni blijni işığı yanmalıdır, yenə də təkrarlayıram. Konkret yazılıb orada, səhv eləmirəmsə 74.5.1. Orada sırf qeydə alınıb ki, indi düzəliş eləyərəm onu da, dəqiq yadımda deyil, amma səhv eləmirəmsə odur. Yəni, motosikletdir, mopeddir, skuterdir, yəni belə deyək də, Vito-lardır, Viano-lardır, yük maşınlarıdır, sonra sərnişin daşıyan avtobuslardır və yəni təhlükəli yük daşıyan maşınları, gündüz vaxtı işıqları, yaxın vuran işıqları yəni qoşulu olmalıdır. Baxın, yenə də deyirəm, görürsünüz bu sağda mən hərəkət eləsəm, bax görürsünüz avtobusdur, sonra sağda maşınlar durub. Hara fırlatsan, məcbursan, yəni mən məcburam bu yolla gedim. Yəni, bu zolağla gedim. Yenə də mənim motosikletim 100-də gedir, 100-dən də çox gedir. Yəni, rahat. Mən gecib bu zolağla da gedə bilərəm. Amma maşın kimi də, yəni. Qayıdıb orada heç kim də deyə bilməz ki, qırqaç sən sağla sürməlisən. Xeyr, sağla ümumiyyətcə sənin sağın boş olduqda, yenə təkrarlanıram, bəzi adamlar qulağına sırğa eləsin. Sənin sağın boş olduqda sənə qanun məcbur edir ki, sən sağına hərəkət etməlisən. Yenə də deyirəm, təksə motosikletə aid deyil, lüboy bir nəqliyyat vasitəsinə aiddir bu. Ona görə xahiş olunur, belə gizgici kommentlərdə yazmayın. Motosiklet sağına hərəkət etməlidir. Sonra bir məqana da qayıtmaq istəyirəm. Mən maşının kör nöqtəsindəyəm. Pavarotniki basıb dönür. Deməli, pavarotniki basmamışdan qabağa, yenə də qayıdırıq qanuna. Qanun nə deyir? Zolaqdan zolağa keçərkən, zolağı dəyişərkən nə etməlisən? Sağıva, soluva baxmalısan, sonra sağa, sola dönmə işığından istifadə edib, təhlükəsiz zolağı dəyişməlisən. Yoxsa ki, yox, mən pavarotniki vırdım, sağa döndüm. Pavarotnik, yenə də deyirəm, yəni sağa-sola dönmə işığı sənə heç bir yolda heç bir üstünlük vermir. Sən sadəcə deyirsən ki, arxada gələn maşına, avtomobilə fərq yoxdur da, motosikletə kim olur olsun, nəqliyyat vasitəsində xəbərdarlıq edirsən ki,
Mən qabağdan sağa sola dönəcəm, ehtiyatlı ol. Yəni o demək deyil ki, mən sənə məcburən yol verməliyəm. Sən 3-cü zolaqdan gəl, sox özü birə. Sən mənim qoqa kör nöqtəmə düşmüşsən. Kör nöqtəmə düşmüşəmsə, o mənim videom vardı, az qala qəza olsun. Həmin yolda bütün yol bomboşdur. Tak ki, həmin avtomobil bir yox, iki dənə qayda pozuntusu edir. Birincisi sağına hərəkət etməlidir, ikincisi də ki, zolağın dəyişəndə çox təhlükəli manevr edir. Ona görə dostlar aldanmayın, belə gic-gici kommentarları yazanlara aldanmayın. Özünüz də bilin ki, qanun nə deyirsə odur. Bax, bu dəqiqə mən biləm ki, bu Prius-un mən kör nöqtəsindəyəm. Mən keçirəm onun soluna, görürsünüz? Bunu qınamalı deyil ki, o məni görmür. Təbii ki, görmür, kör nöqtədəyəm. Amma fakt o məni görürdü. Başını bir balaca yerlətsə, pəncərədən o tərəfə. O məni görür, görə bilər. Burada nə verir? Baş.